Bismillahirrahmanirrahim. İnne elhamdülillahi nahmeduhu ve nestaînuhu ve nestağfiruhu ve na'ûzu billahi min şurûri enfüsinâ ve min seyyiâti a'mâlinâ. Men yehdihillahu fela mudille lehu ve men yudlil fela hâdiye lehu. Ve eşhedü en la ilâhe illallah vahdehu la şerîke lehu ve eşhedü enne Muhammeden abdühü ve resûlüh. Elhamdülillahi'llezî radiyel İslâme lil mü'minîne dînen ve nasaba el edillete alâ sıhhatihi ve beyyenehâ tebyînen. وغرس التوحيد في قلوبهم فأثمرت بإخلاصه ظنونا وأعانهم على طاعات هداية منه وكفى بربك هاديا ومعينا أما بعد. Değerli kardeşler, bugünkü dersimiz Peygamber sallallahu aleyhi ve sellem'den varid olmuş müxtəlif dualardır. Bugünkü duamız, yani bugünkü Peygamber sallallahu aleyhi ve sellem bize öğreteceği dua bundan ibarettir ki Peygamberimiz sallallahu aleyhi ve sellem rivayet olunur ki عن أبا أمامة عن أبا أمامة ويأتك سمعت أبا أمامة رضي الله عنه يقول حدثني عمرو بن عبسة أنه سمع النبي صلى الله عليه وسلم يقول أقرب ما يكون الرب من العبد في جوف الليل الآخر فإن استطعت أن تكون ممن يذكر الله في تلك الساعة فكن. قال هذا حديث حسن صحيح غريب من هذا الوجه. حديث سيء حديث. عمرو بن عبسة رضي الله عنه diyor ki Allah Resulü sallallahu aleyhi ve sellem'in böyle dediğini işittim. Rabbin kula en yakın olduğu vakit gecenin ahırı vaktleridir. Gecenin ahır 1/3 vaktleridir. Sizden bir kimse o zaman da Allah'ı zikretmeyle özünü meşgul etmeye bacarırsa Allah'ı zikredik, zikre dahil olur. Kur'an okumak, namaz kılmak vesaire tesbih etmek bunlar. Yani kim o saatte Allah'ı zikretmeye bacarırsa bunu etsin diye Peygamberimiz sallallahu aleyhi ve sellem buyurmuştu. Burada gecenin ahırı dedik de gecenin evvel de ve ahır da böyle gəsd olunur. Yani gecenin yarısından sonra ta sübh namazına kimi olan vaxta ümumiyyətən cevful leylül əxir gecenin ahır vaxtı deyilir. Bu, yani deyək, gecenin ahır vaxtını iki yerə bölsək, bir əvvəli, bir də ahırı. Bir əvvəli, bir də ahırı. Ahırı daha, deyək ki, ahırı, yani daha əfsəldir, daha fəzilətlidir. Çünkü o vakti Allah Subhanahu ve Teala başka bir hadise bildirdiği kimi der ki Allah Subhanahu ve Teala gecenin 1/3 geçtikten sonra göz semasına iner ve der ki men yed'uni kim bana dua eder fe estecibu leh onun duasını icabet edeyim. Bunun için de bu zaman yani duaların kabul olması en yakın olan vaktlardandır. Bu hadiste ise bu manada olan iki cür hadis var. Bu hadis bize bildirir ki Rabbinin koluna en yakın olan vakti. Ha? Aydın mı? Başka bir lafzı eşmişsin ki Rabbin koluna en yakın olan vakti gecenin 1/3. Eşmişsin bu lafzı? Gece Rabbin koluna en yakın olan vakti. Eksi. Bəli. O hadisdə var. Ama bu hadis bize Rabbinin kuluna en yakın olan vakti gecenin son 1/3. Gecenin yarısından sonraki vaktidir. Bu hadiste bunu bildirir. Lakin Müslim'de ve başka hadislerde geçen, başka kitaplarda geçen hadiste اَقْرَبُ مَا يَكُونُ الْعَبْدُ مِنْ رَبِّهِ وَهُوَ اِشْ وَهُوَ سَاجِد. Kulun Rabbine en yakın olduğu vakit onun secde halidir, secde vaktidir. Ama bu hadiste ne dedi? Rabbin kuluna en yakın olan vakti ama burada ise kulun Rabbine en yakın olan vakti secde vaktidir. İki lafz da sahihdir. Başka bir hadiste Ebu Hureyre radıyallahu anh'ın gelen hadiste dedi ki yenzil Rabbuna tebarek ve teala kulle leyletin ile semai dünya. Yani gece, her bir gecede Allah subhanahu ve teala özüne yaraşır terzde göğüs semasına nuzul eder
Ve orada diyor ki men yed'uni fe estecib lehu men yestagfiruni fe'aghfir lehu. Kim bana dua eder, duasını kabul edeyim. Ve kim benden bağışlanma dileyir ve onu bağışlayayım, onu affedeyim diye Peygamberimizden böyle bir hadisler buyurulmuştur. Burada hemçinin bu hadiste yani Allah Subhanahu ve Teala'nın kuluna yakınlığı, yakın olması bildirilir. Bu da yani Allah Subhanahu ve Teala bir manadaki yani özünün bu zamanda edecek duaların kabul olması daha elverişli, daha yakındır, daha rahattır. Bunun için de kim bacarırsa bu kimi hayırlardan faydalanmaktan özü mahrum etmesin. Qala beyanu vakti kovnu rabbi akrabinel abd. Yani vakt bakımından deyək də, çünki biz vaxta daxilik, Allah subhanahu wa ta'ala zaman, məkan bu kimi vəsiflərdən uzaqdır. Yani zaman kavramından, zaman düşüncəsinə Allah subhanahu wa ta'ala xaricdir. Vaxtın idarə olunması, yani bizim idarə olunmamız üçün, müəyyən tərtibə düşməmiz üçün bizə vaxt təyin olub. Amma Allah subhanahu wa ta'ala vaxt xaricindədir. Allah subhanahu wa ta'ala vaxt xaricindədir. Bunun üçün də Allah subhanahu wa ta'alanın hər bir gecədə göy səmasına enməsi deyildikdə bu yer üzərində olan gecələrin ardarda gəlməsi, yəni bir mənada gecə işləyəmir. Bizdə indi gecə olduqda elə yerlər var gündüzdür. Və orada gündüz olanda bizə gecədir. Yəni sizə başın, yəni belə şübhə gəlməsin ki, necə olur ki, Allah subhanahu hər gecədə, yəni bizim gecə olduqda falan elə gündüz, falan elə gündüz olanda bizə gecədir. Yəni bir mənada indi Allah subhanahu taala bizə nazil edir, nuzul edirsə filan yerdə gündüz olur və o necə ola bilir? Yəni bu dedik. Allah subhanahu wa taala leysə ki mislihi şey. Onun tayı bərabəri, bənzəri yoxdur. Vaxta daxil olan bizik. Vaxta daxil olan bizik. Gecə yarısı, yəni bizim başa düşməyimiz üçün vurğulanan bir mənadır ki, sizə yaxın olan, sizə bildirilən vaxt, yəni Allah subhanahu wa taala sizin Allaha ən yaxın olan vaxtı qəsd olunur. Əks halda Allah subhanahu wa taala zamandan uzaqdır. Ay hal olaraq da qulun Allaha ən yaxın olan halı da onun səcdə halıdır. Bunun üçün insan nə etməlidir? Allaha yaxın olmağı çoxaltmalıdır. Bu da nə mənaya gəlir? Səcdə etməyi çoxaltmalıdır. Tək səcdə, orada səcdə dedikdə, orada tək sənin səcdə etmək yox. Ümumiyyətlə namaz qılmağın, bütünlüklə namaz qılmağın qəsd olunur. Yəni sən nə qədər namaz qıldınsa, nə qədər çox namaz qıldın, və hər namazın içində səcdə olduqda sən Allaha, Rəbbinə daha yaxınsın. Və bu zamanda səcdədəki duaları çoxaltmalısan. Öz dilində də edə bilərsən, öz dilində də etsən, ərəb dilində də etsən, ikisi də məqbuldur. Lakin səcdədə dua etdikdə çalışıb elə adət halını alma. Adət halına olmadı. Bəzən insan deyək, elə bir vaxt olur ki, elə bir an olur ki, insan belə yumuşalır, boşalır, əllərini qaldırıb dua etmək istəyir. Bu vaxt, bu həzz, bu duyğu daima insanda yaşanılmır. Və bəzən də insan ola bilər ki, səcdədə kövrəlsin, yumuşalsın, dua etmək istəsin, bu zaman deyilir ki, yəni nadirən, bu hallar nadirən oldusa, səcdədə dua etmək icazdır. Lakin əvvəlcədən özünü hazırlayıb ki, mən bu dəfə səcdədə dua edəcəm, bu biraz yəni Peyğəmbərimizin sünnəsinə müxalifdir. Lakin nə üçün? Peyğəmbərimizin sallallahu aleyhi və səlləmin qiyamı ilə yəni bütün rükunları bir-birinə yaxın idi. Qiyamı necə isə rükusuna yaxın idi. Rüküsü necə isə belə tərtiblə, yəni bir-birinə yaxın olaraq da, yəni vaxt baxımından deyək ki, 5 dəqiqə rükü qiyamdırsa, 5 dəqiqə səcdə idi, rükü idi və s. bu kimi. Amma ki, sən qiyamda 1 dəqiqə, 2 dəqiqə oxu, lakin səcdədə 1 saatdır, bu yəni, bir mənada müxalifdir, daima etmək. Lakin arada etmək icazəlidir.
Sonra gelen hadisler Peygamberimiz sallallahu aleyhi ve sellem bize bildirir ki La havle ve la kuvvete illa billah. Hamımızın bildiği bu zikrin fazileti. Qays ibn Sa'd ibn Ubadete أن أباه دفعه إلى النبي صلى الله عليه وسلم يخدمه قال فمر بالنبي صلى الله عليه وسلم وقد صليت فضربني برجله وقال ألا أدلك على باب من أبواب الجنة قلت بلى قال لا حول ولا قوة إلا بالله قال أبو عيسى هذا حديث حسن صحيح غير من هذا الوجه تمام قيس بن سعد بن عبادة radıyallahu anh der ki Kays der ki atam Sa'd ibn Ubade beni peygamber sallallahu aleyhi ve selleme hizmet için onun yanına gönderdi. Yani sen peygambere hizmet etme üzere onun yanında kal dedi. Günden bir gün peygamber sallallahu aleyhi ve selleme yanıma geldi. Ve ben namaz kılmıştım. Yani namaz kılıp bitirmiştim. Ve beni tembihen ayağıyla beni işaret etti. Ve dedi ki İstersen mi ki sana cennet kapılardan bir kapını öğreteyim? Dedim ki elbette ki isterim. Ve dedi ki la havle ve la kuvvete illa billah. Denen ki la havle ve la kuvvete illa billah. Ve kâle nevevî rahimahullah fî kelimetil istislam. Hiye kelimetul istislam. Yani o yani tabeçeliği, tabe olmak, teslim kelimesidir. Ve enel abd la yemliku min emrihi şey'en. La havle ve la kuvvete güç ve güvvet sahibi yalnız Allah'tır. Bu yani bunun yani la havle ve la kuvvete illa billahin manası. Kul Allah'ın izni olmasa o hiçbir şeye malik değil, hiçbir şeyin sahibi değildir. Ve leyse lehu hiletun fi def'i şer. Ne onun şerri def etmeye kabiliyeti gücü var ve hem ne de ki onun hayrı celbetme kuvveti var. Yalnız Allah'ın isteği, iradesi olmasa. Bunun için de insan bir manada yani bana hayrı kazandıracak, bana hayrı getirecek. La havle ve la kuvveti illa billah kelimesinin manası bana hayrı getirecek. Veyahut ki şerri menden def edecek. Veyahut ki benim sahip olduğum bu kümşelerden şeyler Allah'ın izniyle elde edebilirim. Eksi Allah ne özüme hayır verebilirim, ne şerri def edebilirim, ne nese de bir şeye malik olabilir. La havle ve la kuvvete illa billahim manası bu manaya gelir. Hadis de sahih hadistir. Bunun için bu hadis bize neye öğretti? La havle ve la kuvvete illa billah zikrini çoklu çoklu demeyi. Nedir bu? Cennet kapılarından biridir. Yani seni cennete salmağa vesile olacak zikirlerden bir zikirdir. Başka faziletler de var idi. Bu tesbih barisinden burada ise hususi olaraktan yani Peygamber sallallahu aleyhi ve sellem cennet kapılarından bir kapı olduğunu bildirdi. Yani cennet kapısı eğer seni la havle ve la kuvvete illa billah cennete cennet kapısına aparırsa bu ne meana gelir? Senin o kapıdan dahil olmalı meanasına gelir. Aydındır. Babun fi fadl tesbih ve tehlil ve takdis. Yani tesbihin, tehlilin ve takdisin fazileti barasında. Yukarıdaki hadis dediğim de sahihdir. نعم يسيرة وكانت من مهاجرات قالت يسيرة رضي الله عنها مهاجر يعني مدينة عفوا مكة مدينة هجرت إلى مهاجر kadınlardan idi يسيرة bu der ki قال لنا رسول الله صلى الله عليه وسلم bu der ki kadın idi dedi ki peygamber sallallahu aleyhi ve sellem biz kadınlara dedi
Aleykunna bit tesbih ve tehlil ve takdis. Tesbih, tehlil ve takdisi elden bırakmayın. Daima bu zikirler edin. Ve qidna bil anamik. Yani tesbih, tehlil ve takdisi elden bırakmayın ve bunları parmaklarınızla tesbih edin. Parmaklarınızla tesbih edin. Fe innahunna mes'ulatun mustantaqatun ve la taghfalna fetensayna rahme. Çünkü parmaklar soruşulacak ve danıştırılacaklar. Bunun için dedi ki tesbihi parmaklarla edin. Çünkü onlar soruşulacak, hesaba çekilecek ve danıştırılacaklar. Yani ettikleri amellere göre onlardan danışması istenilecektir. Sonra dedi ki Peygamber sallallahu aleyhi ve sellem kadınlara وَلَا تَغْفَلْنَا فَتَنْسَيْنَا الرَّحْمَةَ. Geflete düşmeyin, sonra rahmeti unutarsınız. Diyerekten Peygamberimiz kadına dedi ki geflete düşmeyin, yani unutmayın. Böyle olsa sonra rahmeti unutarsınız. Ne meyana gelir? Ondan sonra diyeceğim. Tesbih deyildikte başa düşüldü ne dedi? Tesbih. Subhanallah. Ve tehlili. Ve tehlili. Demedim elhamdülillah. Tehmid demedim. Subhanallah. Tesbih ve tehmid ve tekbir ve tehlil. Ve tehlili. Tesbih. Tehlil. Ha? Ve tekbir. Tesbih. Tehmid. Ahsen. Ve tehlili. Yani la ilahe illallah. Bir manada ey kadınla dedi ki, yani Peygamberimiz hitaben kadınla dedi ki Subhanallah. Subhanallah parmaklarınızla. Ya parmakla böyle saymakla. Dedi ki enamil. Orada Peygamberimiz sallallahu aleyhi ve sellem enamil dedik de el enamil burada mefsal, buğumlar vesaire kesti olur. Yani burada Peygamberimiz sallallahu aleyhi ve sellem saymaya emretti. Ya burada parmaklar ya da ki ümmetim parmak katlanamak. Çünkü bazen meyin şey kesti olur. Lakin burada yani cüz bir şeye yani parmakla bütün kamil bir şeyde hüsnü bir işare olur. Lakin burada maksat bütündür. Bunun için de yani ya parmak uçlarıyla ya da ki parmağı katlamakla. Tesbih bir de Subhanallah, Subhanallah, Subhanallah. Allah Subhanallah. Yani Subhanallah dedi ki Allah Subhanallah bütün nüksan sifatlerden temizli, münezzehdi, beridi. Ve tehli la ilahe illallah. Yani çok la ilahe illallah değil. Yani Allah'tan başka ibadete hakikaten hiçbir mebud yoktur. Namazına gelir. Ve takdis. Yani Subhanel Melkil Kuddus. Takdis. Yani mükeddes, pak menalanı gelir. سبحان الملك القدوس وسبوح القدوس رب الملائكة والروح. أنا بو ذكرها شو خالد. وعقود أي نعم بالأنامل بعقدها أو برؤوسها بعقدها فيأتيك ببعض مخلارن دين مفصل لله. يقال عند الشيء بالأنامل عدهم نعم. قال طيب حرضهم بس على أن يحسن تلك الكلمات بأناملهن. يحط عنها بذلك من ما اجترحه من الذنوب ويدل على أنهن كن يعرفن عقد الحساب. وهم كنا peygamberimizin yani onlara işareti ki onları heveslendirir tesbih etmeye. Bu da yani bildirmesi ki onlar bunu etmeyin sizin günahlarının bağışlanmasının sebebidir. Ve hem kinde bu da bize onu bildiği ki o vaktin kadınları da parmaklarla saymağı bilirdiler. والأنامل جمع أنملة بتثليث الميم والهمزة تسع لغات لها التي فيها ظفر كذا في القاموس والظاهر أن يراد بها الأصابع من باب الإطلاق البعض وإرادة الكل عكس ما ورد في قوله تعالى يجعلون أصابعهم في آذانهم. Der ki burada yani burada bir zahir olan odur ki قصد
Mafsallar olsa da, lakin burada irade bütün barmaklar kastolunur. Ve bazen de der ki cüza işare, yani bir kısma, bir cüza işare olaraktan burada kast bütünlük teşkil edir. Necə ki Allah subhanahu ve teala yani bunu eksi olarak da, yani çoxa işare edib, az da kast olunabilir, aza kast olunub, işare olunub, çox da kast olunabilir. Necə ki Allah teala El-Baqara suresinin 19. ayetindeki وَيَجْعَلُونَ أَصَابَهُمْ فِي آذَانِهِ onlar barmaqlarını quraqlarına batırarlar da, salarlar. Barmaq girmir axı, yəni barmaq ancaq burada bir barmaqdan bir cüz. Burada barmağa işarə elədi. Qəsd barmaqdan bir cüz, bir hissə. Aydındır? Bəzən bütüvə nisbət olunur. Burada qəsd iradə bir cüzdür. Bir mübarəğə, yəni burada yəni bir işin, yəni onların halının nə qədər pis olduğunu bilmək məqsədilə barmaqlarını qəsd etdi burada. فَإِنَّهُنَّ اَيْ الْاَنَامُ الْكَسَائِرِ الْاَعْضَى Ne için burada Peygamberimiz barmaq, yəni bu mafsallardan qəsd etdi? Yəni bunlar fərq etməz. Yəni sənin gözün, qulağın, ayağın, əlin, ağzın, burnun, eşitlər. Hamısı buna daxildir. Ki barmaqlar da, mafsallar da diğer əzaların gördüğü işi görürler. Əl də qiyamət günü danışdırılacaq, göz sənə şahid olacaq. Həmçində barmaqlar da, həmçində bu məfsallar da sənə şahid olacaq. Bunun üçün də onlar danışdırıldığı zaman sənin lehinə şahidlik eləsində. Əgər pis etsən, əleyhinə olacaq. Yəsəlnə yəvmür qiyamətə əmmək təsəbnə və bi əyyi şeyin istəəmənmə. Yəni, hətta bizim bu barmaqlarımızın, bu məfsallarımıza görə, yəni bunu hansı yerdə, ne üçün istifadə etdin deyə soruşulacaq. Onun için de bunu yaxşı illerle istifade etmek yaxşı illerle istifade etmek lazımdır. Salam verdiğimiz zaman ne günah olabilir ki barmaq ne günahlar kimse mesela için ya böyle barmaq işarələsən, batırsan barmağını, gözünə soxsan barmağını. Bəlkə də bu insanlara yani pislik etmək isteyen insan yollar var. Mustan el-mütekellim. Allah subhanahu wa ta'ala bu dünyada yalnız danışmağa qadir olmayan bu barmaqları qiyamət günündə danışmağa məcbur edirik. Onlar da taatən danışacaqlar. Və şahid olacaqlar. Allah subhanahu wa ta'ala En-Nur surasının 24. ayəsindəki Yəvmə teşhüdə aleyhim əlsinətuhum və əydihim və ərcüluhum bimə kənu yə'məlun. Dedi ki, o gündə onların dilləri, əlləri, ayaqları etdikləri əməllərə görə şahid duracaqlar. Sənin bu ayağın bu əməl etdi. Sənin bu əlin bu əməl etdi. Və əl dil də bu əməl etdin deyə sənə qarşı şahid duracaqlar. Bunun üçün də dilini, ayağını, əlini qoru. Və mən kuntum. Başqa ayədə dedi ki, Allah təala deyir ki, Fussilet surəsinin 22-ci ayəsində: "وَمَا كُنْتُمْ تَسْتَتِرُونَ أَنْ يَشْهَدَ عَلَيْكُمْ سَمْعُكُمْ وَلَا أَبْصَارُكُمْ وَلَا جُلُودُكُمْ" Siz qulaqlarınızı, gözlərinizi və dərilərinizi əleyhinizə şahid olmasından çəkinib gizlənmirdiniz. Deyə Allah təala xitab edir. Bir dəfə siz qulaqlarınızı, gözlərinizi və dərilərinizi əleyhinizə şahid olmasından çəkinib gizlənmirdiniz. Gizlənmirdiniz. Yəni gizlənmirdiniz. Aşkara baxmışdınız. Nə gəldi edirdiniz? Bilmirdiniz ki, elə bir gün gələcək ki, o gündə gözlər, qulaqlar, dərilər belə sənin əleyhinə şahid olacaq. Gizlənmirdiniz. Açıq aydın onları səlim buraxmışdınız. Bugün gəldi, onlar sizin əleyhinizə şahid oldu. وفي حث على استعمال الاعضاء فيما يرضى الرب تعالى وهمچن bu hadiste bize bu bir ağza bütün əzaları Allah'ın razı qalacaq yerlərdə sərf etməyimizə həvəsləndirmə var bu hadisdə. Allah bizim əzalarımızı
Allah'ın razı qalacaq əməllərdə istifadə etməyə həvəsləndirmə var. Və həmçin burada bizə nəyi bildirilir? Bizə xeyri əməl, burada Peyğəmbərimiz qadınlara mafsallarla, buğumlarla xeyrə işarə edirsə, bunun əksi olan pis əməllərdən çəkindirmə var. Fayda olaraq. Və əzən, və lə təqfənə bidamr fəl. Yəni, burada axırıncı gəflətə düşməyin deyək ki, Peyğəmbər qadını, gəflətə düşməyin, sonra rəhməti unudarsınız. Nə mənə gəlir? Nə mənə gəlir? وَالْمُرَادُ بِالنِّسْيَانِ الرَّحْمَةِ نِسْيَانُ أَسْبَابِهَا Yəni, gəflətə düşməyin, sonra sizin rəhmət gətirəcək səbəbləri unudarsınız. Mənasına gəlir. Yəni, rəhmətə gətirəcək səbəbləri. Ey, لَا تَتْرُكْنَا الذِّكْرَ فَإِنَّكُنَّ لَوْ تَرَكْتُنَّ الذِّكْرَ لَحَرَمْتُنَّ الثَّوَابَهَا Yəni, demək istəyir ki, Allahı zikretməyi, ey qadına, Allahı zikretməyi unutmayın. Əgər siz Allahı zikretməyi unutsanız, Allahın sizə olan rəhmət səbabından məhrum olacaqsınız. فَكَأَنَّكُنَّ تَرَكْتُنَّ الرَّحْمَةِ قَالَ تَعَلَى فَذْكُرُونِ Ayədə Allah-u Teala Bəqara surəsinin 152-ci ayəsində dedir ki, فَذْكُرُونِ Mənə zikredin, yəni, İtaat etməklə məni xatırlayın. Fəzkuruni bittaa, yəni itaat etməklə məni xatırladın. Əzkurukum, mən də sizə xatırlayım, yəni sizə rəhm edin. Siz mənə ibadət edin, mən də sizə rəhm edin mənasına gəlir. Əgər biz ibadəti tərk etsək, nədən məhrumuq? Rəhmətdən. Burada Peyğəmbərimiz sallallahu aleyhi ve sellem qadınlara qafil qalmayın dedikdə iki şey əmr olunur. Birincisi, zikirlərdə möhkəm durmaq, əldən verməmək. İkincisi, onu barmaqlarla etmək. Çünki, yəni, deyək ki, Allahın qəzəbi, yəni insan birbaşa Allahın rəhmətinə məhrum olmur. Edirsən, Allah da Allah edir. Necə ki, Allah subhanahu ta'ala deyir ki, həddini aşmayın, Yoxsa sizə qəzəbim tutar. Həddini aşmayın. Yoxsa sizə qəzəbim tutar. وَلَا تَتْقَوْ ف۪يهِ فَيَحِلَّ عَلَيْكُمْ غَضَبِ Deyərəkdən Allah-u Teala ayədə buyurdu. وَلَا تَتْقَوْ ف۪يهِ فَيَحِلَّ عَلَيْكُمْ غَضَبِ Həddini aşmayın. Yoxsa sizə qəzəbim tutar. Başqa bir yədə Allah-u Teala deyir ki, Bugün də sən belə unudulacaqsan. Bugün də sən belə unudulacaqsan. Yəni, səni unuducaq deyə Allah təala deyir ki, وَكَذَلِكَ يَوْمَ تُنْسَ O gündə sən belə unudulacaqsan. Çünki bugün dünyada Allahı unutan kimsəni qiyamət gündə bədəl olaraqdan, cəzə olaraqdan, qarşılıq olaraqdan Allah subhanahu təala səni unuducaq. Burada soran, burada ərəblərdə deyir ki, sayma qaydaları var. Onu başa salıb burada. Burada birinci onluq var. Yəni, birdən ona. Sonra ondan yüzə və yüz arası və min. Bunlar hamısı ərəblərdə barmaqlarla mövcudur. Belə bir dedikdə, belə burmaqla, balaca barmağa qatdılayırdılar. Bir, iki, üç. Öyə demə? Yox, yox. Əgər bir deməkse də balaca barmaq. 2, 3, 3, sonra 4 demək istədikdə, 5 demək istədikdə, yəni belə qəribə, yəni üzərində işləsə, öyrənmək olar, yəni barmaqlarla Sayı gedirdi. Bərməqlarla sayırlar. Yəni, nə istəyirsən demək istəyir? 1, 2, 3, 4, mən belə işarələn. Yəni, belə internetdə yazsaz, Əl-əqdu bil-yed, ərəbcə, Əl-əqdu bil-yed şəkillər gəlir, o zaman onu bilirsiniz. Bu barədə
bu arada kitaplar telif oldu. Kitaplar var ki Arapler o zaman da sayıları parmaklarla ispat ederler. Haric müstakil kitap var bu arada. Kim isterse kitaplara kaydı alabem malına toplayabilir. Hadis de sahih hadisdir. Burada kadınlar olsa da, lakin burada kişiler de dahildi. Çoxu dəfə kişiler zikr olunur, kadınlar da orada daxil olunur. İndi kadınlar deyilsə də, kişiler de yəni boşlayamasınlar da. Həmçin, Subhanallah, Elhamdülillah, Allahu Akbar, Subhanal Məlikil Quddu və s. bu kimi zikirləri? Subhanallah, La İləhi İllallah, Allahu Akbar, Və lə həvlə və lə quvvətə illə billəh, Kənzun min kunuzul cənnə, Qarəsət ləhu nəhrətən fil cənnə, Babun min əbvəbul cənnə, ilə əxirihi. Kema arafdı. Her bir zaman, her bir zaman, ürən istediğin zaman. Eşitdin mi məndən? Haradasa gördün mü yazılıbdı. Lə dinən məhrum etmə özünü. Özünü məhrum etmə. Sonra gələn fəsildə, Babu fid dua idə qəzə. Peyğəmbər sallallahu aleyhi və səlləm savaşa başladı, sonra dua edərdi. Uca savaşa giriş başlanma istəyini bu zaman Peyğəmbərimiz hansı duanı edərdi? An Anas bin Malik radiyallahu anhu qala kana an-nabiy sallallahu alayhi ve sellem iza gaza qala döyüşə başladığı zaman hansı duanı edərdi deyir ki Anas bin Malik Allahumma anta adudi wa anta bas wa anta nasiri wa bika uqatil Allahım dayanacağım dayandığım sənsən sürkəndiyim sənsən yardımcın da sənsən sənin verdiyin güclə düşmənə qarşı savaşıram deyə Peyğəmbərimiz bu duanı edərdi. Hədisdə səhih hədisdir. Bu mənada Peyğəmbərimiz hər bir işə başladıqda Allahı təsbihlə, Allahı şəninə layiq olaraq ucaltmaqla döyüş də olsa belə yenə də Allahın zikri ilə istikrindən qalmazdı. Çünki burada əgər döyüşsə əgər qətlə yetirilsə şəhid olacaq. Əks halda yenə də Allahın kəlməsi üzərə başqa döyüşlərdə iştirak edəcək, yenə bu dan edəcək, əlavə zikirlərə, əlavə savullara nail olacaq. Bunun üçün də hətta döyüşə başlasam belə, döyüşə başladıqda belə Allahın zikrindən qafil qalın. Çünki döyüşə başladıqda, döyüş hazırlığı, ora çağırılma, bu kimi şeylər səni ağırlaşır. İnsana biraz əziyyət gəlir. Hətta bu halda belə Allahın zikrini unutma deyə Peyğəmbərimiz zevk etdi. Bu hədisi də oxuyaq, bununla kifayətlənək. Babu fi dua yevmil arfa. Arafa günü ediləcək dua. Arafa günü hansı gündür? Arafa günü? Bəli. Al-arafa, yevmil arafa deyilir. Arafa günü. Arafa, bir fikirləş. Arafa günü, bilmirəmsə dinləm, bilmirəm. Və yaxud bilirəmsə dinləm, bilirəm. Bilirdin, yax. Yanındakı. Ramazanlar bir sonraki var. Ramazandan sonraki demək istəyirsən? Ramazandan sonra hansı bayram gəlir? Bəli, Qurban bayramı. Qurban bayramı əvvəlki gün. Yox, yox, Qurban bayramının düzdür, əvvəlki günü. Yox, Qurban bayramı əvvəlki günü. Yəni biz qurban kəsməyə gedəcəyimiz bayram namazı qılmaq belə də. Bayram namazı qılacağıq. Çünki bəzən deyək ki, flankes şübhə düşür ki, mən qurban kəsmirəm axı. Yəni bayram namazı qılacaq günün əvvəlki günü Arafa günüdür. O gün həcilər Arafa dağına yollanırlar, Mina'da qalırlar 8-ci günü, 9-cu günü Arafa günü gedirlər Mina'ya, Arafaya gedirlər. Orada qalırlar ta gün batana kimi orada zikir, dua, ibadət və s. bu günlərdə bu ibadət edirlər, ondan sonra çıxıb Müzdəlifəyə gedirlər, hansı ki bayram gecəsidir, bayram günü. Bayram günü də biz burada rahat olanda qurban bayramı qurbanlar kəsildikdə və yaxud ki bayram namazı qıldıqda həcilər gedirlər camarata, daş atmağa. Ondan sonra daş atdıqdan sonra gedirlər tavafa, yəni Kəbə ətrafında tavaf, səy, sonra başlarını qırxırlar. Bayram günü olan əməllərdir. Ondan sonra qayıtırlar yenə Minaya. Orada ta obüsü gün. Ondan sonra 3 gün qalırlar. 12, deməli 8, 9, 10, 11, 12, 13.
Gün orada qaldı, həcib bundan, bu 5 gündən ibarətdir. Ha? 5 gün mü olacaq, 6 gün mü olacaq? Hər gündə, o qalan 3 gündə, əgər kimin yəni, halı pisdirsə, yaşlıdırsə və s. bu günlərdə axırıncı günü qalmadan ikinci gün, 12-ci günü daş atıb gedə bilər. Belə ki, həcib qutalır. Buna heç bir qəbahət yoxdur. Əgər kim halı yaxşıysa, qayıtır. Yəni, hər gündə 3 dənə daş atan yer var. Hər əsində 7-7-7 daş atır. Daşlar oradan tökülür, sən narahat olma. Onlar öz yerlərinə qoyurlar daşlar. Tezdən çağırtırlar. Tezdən çağırtırlar, həm tezdən istəmalı verirlər və s. Yəni, bu Arafa günü var. Fəzilətli gündür. Dua edən gündür. Oruç tutulan gündür. Ha? Bu günü Peyğəmbər sallallahu aleyhi ve sellem edəcək bir duanı bizə bildirir. Bu oxuyacağım hədis başqa məna ləfsdədir və bir başqa ləfsdə olan hədis yəni eyni növdə olan hədislərdə eyni yəni məna daxil olan hədislər lakin ləfslər müxtəlifdir. Müxtəlif olması heç çaşdırmaz. Deməli deyil. Peyğəmbər sallallahu aleyhi ve sellem Arafa günü dua edərdi və Arafa dua edəcək dua. Abdullah ibn Amr ibn al-As radiyallahu anh der ki enne nebiyye sallallahu aleyhi ve selleme qal khayru du'a du'a yevmil arafa duaların en hayırlisi arafa günü edilecek duadır duaların en hayırlisi arafa günü edilecek duadır ve khayru ma qultu ana burada nokta koyduk duaların en hayırlisi arafa günü edilecek duadır nokta Söz bitti. Cümlə məfhumdur. Sonra deyir ki Peyğəmbərimiz "Və xeyru mə qultu ənə və nəbiyyun min qabli mənim dediyim və məndən öncəki Peyğəmbərlərin dediyi ən xeyirli dua, ən xeyirli söz, ən xeyirli şey, ən xeyirli zikr isə Lə iləhə illəllah vəhdəhu lə şəriqə ləh ləhul mülku və ləhul hamd və huvə alə kullu şeyin qadir zikridir. Yəni bu hədisə bizə nə bildirdi? Ən duanın ən xeyirli vaxtı Arafa günü edəcək duadır. Sonra deyir ki, mən və məndən öncəki peyğəmbərlərin dediyi ən xeyirli zikir La ilahə illallah vəhdəhu la şərikə ləh ləhul mülk və ləhul hamd və huvə alə kulli şeyin qadir. Zikri. Hədisə həsəndir. O günə o duanı nə vaxtsa edə bilərsən. Elə mi yoxsa? Yəni saatı var mı yəni Arafa günü? Arafa günü o duanı. Hansı duanı? Mən deyən, ben onu demək istəyirdim ki, bu hədis bizə onu bildirmir. Bu hədis dedim ki, Arafa günü, duaların ən xeyirlisi Arafa günü edəcək duadır, nöqtə. Söz bitti. Sonra deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, mənim dediyim və məndən öncəki Peyğəmbərlərin dediyi ən xeyirli şey, Lə iləhə illə, demədi ki, mənim ən Arafa günü dediyim. Dedim orada. Sən nə cəb onu ona bağladın yəni? Hansı dəllə əsasən? Hədisini mi eşitmirsən? Ardınca gəlir. Ardınca gəlir deyil. Mən ona nöqtə qoydum, ona gələm. Çünki ona işarə edən hədis də var. Mən bu iki hədisi bir-birindən ayırmaq məqsədi ilə ona nöqtə qoydum. Yəni burada deyir ki, Arafa günü ediləcək dua, başqa günlə edəcək duadan daha xeyirlidir. Və yaxud da ki, duaların ən xeyirli vaxtı Arafa günü edəcək duadır. Sonra deyir ki, mənim Peyğəmbərimizin sallallahu aleyhi ve sellem de ki mənim dediyim və məndən öncəki peyğəmbərlərin dediyi ən xeyirli şey lə iləhə illallah ilə axirəki zikridir. Hədis Həsən hədis. Sonra deyir ki qalal qari rəvahu Tabari bi lafsi əftalu mə qultu və nəbiyyun qabli əşiyyətə ərafət lə iləhə illallah ilə axirə. Budur mənim dediyim budur. Birinci hədisdə ona işarə yoxuydu. Hərəsi, hər məna öz müstəqil şəkildə başa düşülürdü. Lakin, Ət-Tabaranin başqa bir ləfsə gətirdiyi hədisə deyir ki, Peyğəmbərimiz ki, Əftəli mə qultu və nəbiyyünü qabli mənim və məndən öncəki Peyğəmbərlərin Arafa günü dediyi ən gözəl, ən fəzilətli dua Lə iləhə illəllah vəhdəhu lə şərikə lə ləhul mülkü və ləhul hamdu və o hər şeyin qadir duasıdır. Və sənədi Həsən. Cəyyid, kimi qala el-Əzrəi. İntəhə və axrəcəhu aidən Əhməd
بسندين بسند رجاله ثقات بلفظه كان أكثر دعاء رسول الله صلى الله عليه وسلم يوم عرفة. Başka bir lafz. İmam Ahmed müsnedinde getirir. Ricaluhu sikat. Lafzi. Kana ekseru duai Rasulullah sallallahu aleyhi ve sellem yevmu Arafa, peygamberimizin Arafa günü en çok ettiği dua la ilahe illallah vahdehu la şerike leh lehul mulku ve lehul hamd ve huve ala kulli şeyin kadir duasıdır. İlahi hadis bütünlük hadise sahihdir. Ne manaya gelir? Ümumiyetle Peygamber sallallahu aleyhi ve sellemin dediği benim ve menden önceki peygamberlerin ettiği en faziletli zikir la ilahe illallah vahdehu la şerike leh lehul mulku ve lehul hamd ve huve ala kulli şeyin zikridir. Başka bir lafzda menim ve menden önceki peygamberlerin Arafa günü edeceği en faziletli en efsel zikir de la ilahe illallah vahdehu la şerike leh lehul mulku ve lehul hamd ve huve ala kulli şeyin kadir zikridir. Allah subhanahu wa ta'ala bununla bizi işte faydalanmadan etsin. Arafa'nı çalışın. Arafa gününe iştirak etmeye çalışın. Çabalayın. Allah ta'ala istediği her bir kula onu nasip edecek. Ne mala ne mülke nezer salmayın. Allah'tan ihlaslı şekilde isteyen her bir kula Allah subhanahu wa ta'ala verecektir. Ve bu hadisi biz evvelki hadise bağlasak ortadaki misal hell olur. Evvelki birinci hadis neydi? Rabbin kuluna en yakın olduğu vakt gecenin son üçte biridir. Ya da gecenin yarısıdır. Orada da Arafa günü var, haccın var. Demek ki sen kuluna, Allah kuluna yakındır. Bu zaman istesen vermez mi? Peki, men yed'uni, kim bana dua edir? Onun duasını kabul edin. İkinci, gecenin yarısı. Eğer istiyorsan sen, eğer Arafa'nı istiyorsan, eğer hacci istiyorsan, rükun, İslam'ın rükunlarından biridir. İkinci olaraktan, kulun Rabbine, yani bunu eksi olaraktan, kulun Rabbine en yakın olduğu zaman secde halıdır. Secdede Rabbinden iste ve çalış. İsteyen her bir kez ulaşır. Yani ihlaslı olun. İhlaslı olan her bir emel Allah subhanahu wa ta'ala verecektir. Yani çok da uzatmayayım. Allah subhanahu wa ta'ala bize iştifa edemezsin. Ve sallallahu ala nebiyyina ve ala alihi ve sahbihi ve sellem.